Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kahramanmaraşda yenə güclü zəlzələ oldu. Türkiyənin Kahramanmaraş vilayətində zəlzələ olub. Mansit az xəbər verir ki, bu haqda AFAD məlumat yayıb. Bildirilib ki, Kahramanmaraşın Göksun rayonunda 4.7 bal gücündə zəlzələ baş verib. Yerli saatla 21:31-də baş verən zəlzələ 7.1 km dərinlikdə qeydə alınıb.